Koreya və Azərbaycan arasında diplomatik münasibətlərin qurulmasının 25 illik yubileyi çərçivəsində Bakı Dövlət Universitetində Bakı K-Pop Festivalı keçirilib. Universitetin direktoru akademik Abel Məhərrəmov rəhbərlik etdiyi Ali Məktəbin beynəlxalq əlaqələrindən, Koreya universitetləri ilə birgə layihələrindən danışıb. Koreyanın ölkəmizdəki səfiri Kim Chang-il isə festivalın əhəmiyyətini vurğulayıb, bildirib ki, festivalda ifa etmək üçün Koreya səfirliyinə müraciət edənlərin arasında 10 komanda seçilərək müsabiqədə iştirak hüququ qazanıb. Birinci yeri tutan komandaya 1000, ikinci yeri tutan digər iki komandaya isə 500 manat mükafat təqdim edilib. Qalib komandanın Koreyada keçiriləcək 2017-ci il Dünya K-Pop Festivalında iştirakı üçün namizədliyi irəli sürüləcək.